Azərbaycanda keçirilən prezident seçkiləri tam açıq, demokratik və şəffaf şəkildə keçirilib. Bu seçkilər zamanı müşahidə aparan beynəlxalq təşkilatların səlahiyyətli nümayəndələri verdiyi açıqlamalarda da öz əksini tapıb. Yəni onların mütləq əksəriyyəti seçkilərin azad, şəffaf və demokratik şəkildə keçirildiyini xüsusi vurğulayıblar. Bunu Səs TV-yə Yeni Azərbaycan Partiyası icra katibinin müavini Mübariz Qurbanlı, AİT-in Demokratik Təşisatlar və İnsan Hüquqları Bürosunun və AİT Parlament Assambleyasının Azərbaycanda keçirilən prezident seçkilərinə dair ilkin faqlər və nəticələri ilə fəaliyyətinə münasibət bildirərkən deyib. Yenə Azərbaycan partiyasının icra katibinin müavini bildirib ki, Azərbaycanda keçirilən seçkiləri bəzi dairələr həmişə ikili standarta uyğun olaraq təhrif və tənqid etməyə çalışırlar. Azərbaycana bu bölgəyə marağı olan dairələr var. Bu dairələr də Azərbaycana müəyyən mənada təsir etmək üçün müxtəlif vasitələrdən, o cümlədən seçki və demokratiya kimi məfhumlardan istifadə edir. Mübariz Qurbanlı açıqlamasında qeyd edib ki, əgər digər qurumları təmsil edən müşahidəçilər Azərbaycanda keçirilən prezident seçkilərini müsbət dəyərləndirirlərsə, nə üçün ATƏT müşahidəçiləri seçkilərlə bağlı qələzli fikirlər deyirlər? Bunun arxasında əlbəttə 100 yüz müəyyən maraqlar dayanır. İqtisadi, siyasi, geosiyasi və sər maraqlar vardır. Biz Ermənistan tərəfindən təcavüzə məruz qalmışıq. 20 faiz torpaqlarımız işğal edilib. Zə biz görürük ki, Ermənistan Azərbaycanə təcavüzü məsələsində Avropanın strukturları, o cümlədən atətin yaratmış olduğu atətin Minsk qrupu və s. bu kimi qurumlar ikili standartla yanaşır. Onlar təcavüzkarı açıq şəkildə göstərərək ona sanksiyalar tətbiq edilməsini istəmir və ya buna getmirlər. İndi biz orada ikili standartı necə görmüşüksə, bu gün də Siskidə həmin ikili standartı görməkdəyik. Siski gününlərinin nümayəndələri Bakı və rayonlarda prosesi izləyə biliblər. Özlərinin də etiraf etdiyi kimi 1400-dən yuxarı məntəqələrdə müşahidə aparabiliblər. Hesab edirəm ki, beynalaxaq müşahidə missiyasının üzvü məntəqələri gəzdikdə, gördükdə Həmin məntəqələrdə seçkiyə hazırlığın səviyyəsi tam şəkildə mənimsəməli idi. Hər məntəqədə çoxlu sayda müşahidəçilər var idi. Bu qədər müşahidəçinin olması seçki prosesinin demokratikliyinin ən bariz nümunəsidir. Milli Şura dilən qurumunun namizədlərinin də məntəqələrdə müşahidəçiləri və bir çox məntəqələrdə isə məşvərətçi səs oyuğu nümayəndələri var idi. Seçki prosesində bizim müşahidəçilərimiz gün ərzində seçki fozuntuları ilə bağlı məlumatlar veriblər. Aldığımız yerdə müşahidəçilərin verdiyi məlumatlar əsasında məs müxalifətin radikal qanadı tərəfindən seçki fozuntularına cəhd olunması barədə məlumatlar daxil olubdur. Ancaq bu məlumatlar ümumilikdə seçkinin nəticələrinə təsir edəcək səviyyədə deyil. Mübariz Qurbanlı vurğulayıb ki, ATƏT-in müşahidə missiyasının üzvləri mətbuat konfransında belə bir fikir səsləndiriblər ki, 58 faiz seçki məntəqələrində qanun pozuntuları olub və səsələr düzgün hesablanmayıb. Hansı 58%? Fəs? Bunların müşahidə apardığı 1400 məntəqədən söhbət gedə bilər. Onların şəxsən iştirak etdiyi məntəqədən ondan kənardakı məntəqələr haqqında atətin nümayəndələrinin rəy səsləndirməsi çox gülməli olardı. Çünki həmin rəyi vermək üçün siz özünüz orada mütləq iştirak etməli idiniz. Buna görə mən düşünürəm ki, onların dediyi o 58% söhbəti saxta bir rəqəm olsa da, həmin 1400 saylı mantiqiyə aid fikir kimi səslənməlidir və səsləndirilir. Bunu yalnız o, o həmin özlərinin müşahidə etdiyi mantiqələrə şamil edə bilərlər. Onun özü də qərəzlidir. Hansı mantiqədə, hansı pozuntuluqdur? Bu faktlar əsasında deyilməlidir. Hansı mantiqədə atətin müşahidəçisi hansı pozuntuluğu qeydə alıbdır? Bu pozuntunun nə pozuntusudur? Bir fərdin Hansızsa sənədinin düz olmaması mı və ya bir fərdin törətdiyi pozuntumu, bir fərdin və ya bir şəxsin törətdiyi pozuntu və ya bir komissiya üzvünün səhviyə, səhlankarlığı bütövlükdə mətəqqədə gedən prosesə şamil edilə bilməz. Adətənin nümayəndələrinin söylədiyi fikirlər, tezislər, fakta söykənmir. Bunlar yalnız və yalnız eşitdikləri və ya uydurma halda yayılan şairələrə istinad edir və ya hutunların müşahidəsilərinin gördüyü hər hansı bir xırda noksanı şişirdilərək bütövlükdə məntaqəyə aid edilməsi, bütövlükdə seçkiyə aid edilməsi əzəl məsist istiqamətində olur. Buna görə də biz bunu əlbəttə qəbul etmirik. Mübariz Qurbanlı bildirib ki, ATİM müşahidə missiyasının ilkin bəyanatından Yeni Azərbaycan Partiyası narazıdır. Buna görə də etirazlarımızı bildiririk. Eyni zamanda bundan təəssüflənir və vətəndaş olaraq bundan hiddətlənirik. Elvin Abdulqadirov, İsa Məmmədov, Səs TV